O vakti biz, yani bu hadiseleri görende, Rüvar kararlarında ola rəhmət eləsin, bu da ayağından əhvin ailəsində yaralanmışsa oradan rəhmət edir. Rüvar xala o yoldaşı Ənvər dayı məktəbin bizim köhnə məktəb deyildi. Orada polislərin durduğu yerdəki yoldaşın orada öldürmüşlərini aparılır gelin gələndə dedi ki, qayıt gələndə dedi ki, bizi bankın dəstəsidir. Mən onun adını onda işitmişəm. Və gəlib söylə, bağlı tutulan kimi, mən söylemişəm ki, bizim düşmənimiz tutuldu. Tək o gün. İndi deyir ki, mən iştirak eləməmişim. Badaranın hamısı iştirak eləmişdir. Hamısı da günahkardır. Ömürlük həbs olunmasını istəyirəm.